Sabahınız xeyir dəyərli tamaşaçılar. İki saat internet televiziyasının efirində siyasi baxış verilişini izləyirsiniz. Bildiyiniz kimi aprelin 11-də Respublikamızda prezident seçkiləri keçirildi. Azərbaycan xalqı 86% səs çoxluğu ilə Cənab İlham Əliyevi növbətdə bir prezident seçdi. Ölkə gündəmini məşğul edən bu mühüm siyasi hadisə ilə bağlı suallarımızı Milli Məclisin deputatı Tahir Zəyev cavablandıracaq. Xoş gəlmisiniz Tahir müəllim. Çox sağ olun, çox minnətdaram. Tahir müəllim, ümumilikdə seçki proseslərini necə dəyərləndirirsiniz? Sözsüz ki, nəinki bu seçkilər, bundan əvvəlki seçkilərdə şəffaf, demokratik şəraitdə keçib və xalq öz seçimini eləyib. Bu ilki seçkilər xüsusilə fərqlənirdi, həmi təşkilatçılıq baxımından, həmi insanların seçkilərdə iştirak etmək baxımından. Digər tərəfdə seçki kampaniyasının aparılması baxımından. Hazırlıq çox mütəşəkkil idi. Və bu mütəşəkkilliyin cəmində bir fikir, bir məqsəd dayanırdı ki, ölkə vətəndaşları, bütün seçkilər hamılıqla namizədinin kim olduğunu yaxşı bilirdi və kimə səs verəcəklərini əvvəlcədən müəyyən eləmişdilər. Məsələn, prezident seçkiləri çox mühüm bir kampaniyadır. Talih yüklü bir məsələdir dövlətin bugünü üçün, istər də gələcək üçün. Çünki 7 il müddətinə prezident seçilir, ölkə prezidenti seçilir. Bu prezidentin özünün siyasi müdürüşlüyü, dünyada qazandığı hörmət, şöhrət, tanınması, eləcə də xalqın ona sevgisi çox vacibdir. Xalq da öz seçimini eləyir, çünki seçim xalqa məxsusdur və Azərbaycan xalqı da bu seçkilərdə çox düzgün bir seçim elədi. Onlar müdürlük göstərərək 15 il bu dövlətə rəhbəri eləmiş Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevi yenidən Azərbaycan Respublikasının prezidenti seçdilər. Bilirsiniz, artıq əvvəlki dövrlər deyil. O 20-25 il bundan əvvəlki dövrlər deyil. Bugün Azərbaycan xalqı dünyada gedən prosesləri yaxşı izləyir. Hadisələri şərh eləyir, müəyyən təhlillər verir, qiymətləndirmələr aparır və bunlar artıq görürlər ki, ölkədə siyasət hansı yönümdə gedir, böyük dövlətlərin siyasəti nədən ibarətdir, onlar müstəqil dövlətlərə qarşı hansı mövqədən çıxış eləyir. Ona görə də bugün insanlar artıq eşitdiklərinə, o yalan vədlərə deyil, o populist çıxışlara deyil, gördüklərinə inanırlar, əməli fəaliyyətə inanırlar, kimin kimin olduğunu yaxşı bilirlər. Göz önündə də artıq Cənab Prezident 15 ildir Azərbaycana rəhbərlik edir və 15 ildə bunun həyata keçirdikləri tədbirlər, gördükləri işlər, beynəlxalq alanda Azərbaycanın qazandığı bu nailiyyətlər əsas verir ki, yenidən o ölkəyə rəhbərlik eləsin. Çünki heç kim bu vəzifəni öz ötəsinə götürə bilməz. Və Cənab İlham Əliyev kimi bu dövlətə rəhbərlik edə bilməzdi. Bunu da insanlar görürlər. Bu insanlar görür ki, bu illər ərzində onların maddi rifahalı həddindən çox yaxşılaşıb. Nəinki onların maddi rifahalı yaxşılaşıb, regional sürətlə inkişaf eləyib. Bizim iqtisadiyyatımıza, mədəniyyətimizə, sosial həyatımıza, beynəlxalq aləmdə çox ciddi dəyişikliklər baş verib. Bugün regionalı tanımaq mümkün deyil. Yerlərdə gedirsiniz, o problemlər ki, mövcud idi, o problemlərdən əsər alamətində yoxdur. Artıq Cənab Prezident 2003-cü ildə ilk dəfə prezident seçiləndə bir çox məsələlər insanlar qaldırırdılar və biz yerlərdə görüşlərdə olurduq və bunu Cənab Prezidentin həyata keçirməsi xahiş edirdilər, tələb edirdilər. Yeri gələndə öz etirazlarını bildirirdilər. Ancaq inanın ki, indi bu seçkilər ərəfəsində bir neçə rayonda şəxsən mən iştirak elədim. 10 minlərlə insanlarla biz görüşlər keçirdik, olduq. Deməli, insanlar adi narazılıqlarını bildirmədilər. Onlar ancaq bir məsələyə çox ciddi əks-səda verirdilər ki, biz Cənab Prezidenti seçəcəyik, hər birimiz ona səs verəcəyik, biz deyirik Cənab Prezident Qarabağ məsələsini həll eləsin. Bizim işğal altında olan torpaqlarımız geri qaytarılsın. O qaçqınlar ki, var idi, həmən tədbirlərdə çıxış eləyənlər, o köçkün ailələri var ki, onlar deyirdilər ki, biz istəyirik ki, bizim balalarımız
öz ata-baba torpaqlarımıza gedib yaşasınlar. Biz istəyirik ki, bizim qəbirsanlıqlarımızı, bizim müqəddəs ocaqlarımız özünə qaçsın. Bax, çoxlu təriflər buydu. Çünki artıq yol problemi yoxdur. Işıq, qaz, su problemi yoxdur yerlərdə. Bunlar 99% həyata keçirilib. Həyata keçirilməyən məsələlər var ki, məsələn, bəzi məsələlər, bununla əlaqədar mühüm layihələr var yerlərdə keçirilib. Məsələn, Ağcabədi rayonu artıq demək olar ki, 100%-ə yaxın qazlaşdırdı. 4-5 kənd qalıb qazlaşdırılmayan, artıq orada da iş gedir. Rayonun su problemi həll olunub. Ən ucqar kəndlərdə bugün qaz var, qaz yanır, su çəkilir, əlavə su kanalizasiya sistemi yaxşılaşdırılıb. Yol məsələsi ən ucqar kəndlərə yol çəkilib, sərhəd kəndlərinə yol çəkilib. Işıq fasiləsiz yanır. Digər iş yerləri açılıb, aqrar sahə inkişaf elətdir, kənd təsəvvü inkişaf elətdirilir, artıq cəmaatın işsizliyi aradan qaldırılır. Belə olan halda cəmaat nədən narazılıq eləməlidir? O zaman əminlik demək olar ki, İlham Əliyevin inamlı qələbəsində bu amillər dayanır, elə deyilmi? Bu amillər, bu olmasa bu cəmaat belə ruh yüksəkliyinə seçilərə gələrdirmi? Axı, biz əvvəllər bunu şahidi olmamışıq, görməmişik. Məsələn, o 2000-ci illəri mən deyim, o vaxtki seçkilərdə insanlara güc gətirdilər seçkilərə. Təhrik eləyirdilər, bəzən tələb eləyirdilər ki, mütləq seçkiyə gəlməlisən. Amma insanlar özləri seçkilərə gəlirlər və yerlərdə olarkən onlarla söhbət eləyəndə də onlar deyirdilər. Mən hər birimiz soruşurduq ki, sizin xahişiniz, tələbəniz, çünki biz indi gəlmişik, sizlə görüşlər keçirilik. Əslində, biz deyirdik ki, cənab prezidentin bu təbliğata ehtiyacı o qədər yoxdur. Çünki o özün fəaliyyətdə olduğu dövrdə öz işi ilə özün təbliğ eləyib, təsdiq eləyib. Ancaq indi siz deyin, onlar yenə deyirəm, xırda müəyyən cüzi nöqsanlar var ki, bu rayon əhəmiyyətli, oradakı o icra orqanları, bələdiyyə orqanları bunu yerinə yetirək, köklə məsələlər deyil bunlar. Bəli, elə geniş problemlər deyil bunu. Tutaq ki, birinin burası işsizliyi deyir ki, mən istəyərdim ki, bəs filan yerdə işləyəm ya, əmək haqqı biraz yüksək olsaydı, yaxşı olardı. O ciddi problemlər ki, var idi, o rayonda müəyyən inkişafa mani olurdu, o problemlər yoxdur. İndi əgər Ağcabədidə, tutaq ki, digər regionlarda mən deyim, orada bugün emal müəssisələri, böyük istehsal sahələri yaradılırsa və onun üçün, orada onun işləməsi üçün hər bir şərait varsa, İnsanlar nədən narazı qalmalıdırlar? Əvvəllər bu yox idi axı, əvvəllər əgər o emal müəssisəsi orada yaradılarsa, ışığı olmayanda o nətər işləyə bilərdi? Onun suyu olmayanda, onun daşınması üçün əgər lazımı yollar olmayanda, infrastruktur layihələr orada həyata keçirilməndə bu yerinə yetirilə bilərdi, mümkün olmazdı. Tahir müəllim, paytaxtdakı seçki məntəqələrində müşahidə etdiyimiz sıxlığı regionlarda da görmək mümkün idi mi? Siz orada regionlarda müşahidəçi qismində oldunuz, orada səs verdiniz. Ağcabədi rayonunda, təmsil olunduğum rayonda, elə də qonşu rayonlardan mənim məlumatlarım var idi. Nəinki seçki günü, seçkidən hələ bir neçə gün əvvəl, bir neçə həftə əvvəl bir çox xarici müşahidəçilər yerlərdə olmuşdular. Və onlar daimi yerlərdə fəaliyyət göstərirlər. Açıq şəkildə, gizli şəkildə onlar insanlarla söhbətlər aparırlar. Nəinki sadə insanlarla, onlar müxalifətin nümayəndələri, o yerlərdə partiyalar var, onların nümayəndələri ilə. Onlar bir çox qeyri-hökumət təşkilatlarının yerlərdə nümayəndələri var onlarla. Onlar ziyalılarla söhbətlər aparırlar, gənclərlə söhbətlər aparırlar, nə? Bəzən ən ucqar kəndə xəlbət gedib çıxıb, orada adamlardan sorğu-sual eləmişdilər. Nədir? Və çox yaxşı aldı ki, insanlar bir mənalı olaraq eyni fikir söyləmişdilər ki, bu ölkənin prezidenti cənab İlham Əliyevdir, biz ona səs verəcəyik və ona etibar eləyirik. Çünki o bizim qayğımıza qalır. O ölkədə sabitliyi təmin edir. Bilirsiniz, ölkə prezidentinin ən başlıca vəzifələrindən biri o, ölkənin müstəqilliyinin tövbünün təminatçısı olmasıdır. Bu vəzifəni cənab prezident 100% yerinə getirib. Bugün müharibə gedən bir ölkədə 20% torpaqları işğal olunan, 1 milyonun artıq qaçqını olan bir ölkədə insanlar sərbəst hərəkət edirlər. 24 saatın 24-dür. Ən ucqar kəndlərdə, ən şəhərin mərkəzində insanlar səhərə kimi azad, sərbəst
hərəkət eləyə bilirlər. İnsanlar bilirlər ki, onların təhlükəsizliyi təmin olunub. İnsanlar bilirlər ki, bu dövlətin müstəqilliyi, dövlətçiliyi o sədaqətdə əldədir. İtibarlı əllərə tapşırılıb. Ona görə insanlar bunu qiymətləndirirlər. Bilirsiniz, biz indi dünyada baş verən proseslərə baxaq. Ölkə rəhbərinin hansısa bir səhv siyasi gedişi həmin ölkəni fəlakətə gətirib çıxarır. Biz görürük də ölkələri. Son illərdə istər Livanda, Liviyada, Suriyada, Misirdə, İraqda, Fələstində, digər ölkələrdə baş verən hadisələr biz görürük də. Görürük ki, bunlar nəyə bax. Amma ölkə rəhbəri bugün müəyyən təsirlərə məruz qalsa da, dövlətin müstəqilliyin, Azərbaycanın müstəqilliyin hər şeydən öndə görür. Və deyir ki, heç bir diktə bizim müstəqilliyimizi əlimizdən ala bilməz. Heç bir qüvvə bizə özünün o sözlərini, o fikirlərini bizə sövq edə bilməz, yeridə bilməz, bizi məcbur edə bilməz. Ona görə biz müstəqil dövlətik, bizim müstəqil siyasətimiz var və bu siyasəti yerdik. Bu siyasətin də əsasında ölkədə yaradığımız sabitliyi durur. Əgər ölkədə ictimai siyasi sabitliyi olmasaydı, əlbəttə ki, bu inkişafdan da danışmaq olmazdı. Heç bu demokratik seçkilərin keçilməsindən də danışmaq olmazdı. Tahir müəllim, qarşıda xalqımızı, ölkəmizi mühüm siyasi bir dönəm gözləyir. 7 ildə hansı hədəflər reallaşdırılacaq? O hədəflər cənab prezident müəyyən eləyib. O hədəflər çox mühüm hədəflərdir. O hədəflər hamısı yeni hədəflər deyil. O hədəflər artıq bir neçə ildir müəyyən olunub və o təkrar olunur o layihələr. Bu ölkənin iqtisadi inkişafıdır. İnsanların sosial rifahının yaxşılaşdırılmasıdır, beynəlxalq münasibətlərin yaxşılaşdırılmasıdır, bir çox layihələr var ki, o layihələrin yerinə yetirilməsidir, digər ölkə üçün vacib olan müəyyən layihələrin axtarışında olmasıdır ki, gələcəkdə bu ölkəyə hansı imkanları yarada bilər, ölkəyə hansı nailiyyətlər gətirə bilər. Hədəflər məlumdur. Ölkə prezidenti özünün gördüyü işlərlə bərabər öz platformasında bu hədəfləri də müəyyən eləyib ki, mənim üçün birinci dərəcəli vəzifə dövlətin təhlükəsizliyini təmin etməklə bu insanların maddi rifah halının, sosial vəziyyətinin yaxşılaşmasıdır. Birinci vəzifə kim bunu qoyur? Əlbəttə ki, ölkənin təhlükəsizliyi təmin olunsa, ölkədə ictimai siyasi sabitlik yaransa, insanların mədəni rifah halı yaxşılaşsa, xalq öz birliyin bu seçkilərdə olduğu kimi göstərəcək və göstərməlidir. Çünki insanlar üçün nə lazımdır? İnsanlar üçün sakitlik, sabitlik lazımdır. İnsanlar üçün övladlarının oxuması, yaxşı yaşaması, yeyib-içməsi lazımdır. İnsanlar üçün Azərbaycanın şöhrətlənməsi lazımdır. Onun beynəlxalq aləmdə tanınması lazımdır. Ölkə rəhbəri, cənab prezident də bu işləri uğurla həyata keçirir. Onun gördüyü işlər bunu deməyə əsas verir və o perspektiv planlar var, sizin dediyiniz, onlar imkan verir ki, deməyə əsas verir ki, deyilənlər uğurla yerinə yetirəcək və 7 ildə biz cənab prezidentə uğurlar arzulayaq ki, 7 ildə mən elə bilirəm ki, bunu xalq da əmindir ki, ilk növbədə insanların o rifah halı yaxşılaşmaqla bərabər həm də bizim ən dərdli, ağırlı yerimiz olan, dərdimiz olan Qarabağ məsələsi həll olunmasıdır. Cənab prezident bunu özünün Azərbaycan xalqına təbrikində də dilə gətirdi, dedi. Dedi ki, biz torpaqlarımızın bütövlüyü uğrunda qətiyyətlə mübarizəmizi davam elətdirəcəyik. Seçkilər nəinki hazır ki, regionlarda prezident seçkiləri işğal olunmuş, gələcəkdə torpaqlarımızda keçiriləcək. Bizim bayraqlarımız həmin torpaqlarda dağılacaq. Dəyərli müsahibəniz üçün təşəkkür edirik, Tahir müəllim. Çox sağ olun. Belə hörmətli tamaşaçılar, 2 saat internet televiziyasının efirində daha bir siyasi baxış verilişini izlədiniz. Ölkə gündəminin əsas xəbəri olan prezident seçkilərlə bağlı suallarımızı Milli Məclisin deputatı Tahir Rzayev cavablandırdı. Sağ olun, siyasi baxışın gələn efirlərində görüşənədək.